Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Ve bugünkü dersimiz Allah Resulü'nün sallallahu aleyhi ve sellemin ashabı barisinde olan dördüncü dersimizdi. Ve bu derste ben sahabe tarihini incelemenin esasları üzerinde duracağım. Sahabe tarihini okumağın kaydaları üzerinde duracağım. Ve bir meseleye xüsusi dikkat yetirmek lazımdır. O da sahabelere tene edenlerin tarihten çok istifade etmeleridir. Çünkü bu ümmetin tarihi bir azı məzhəb təəssübkeşliyindən, bir azı da uydurma rəvayətlərin çoxluğundan, bir azı da ravilərin müxtəlif baxışlarından və s. səbəblərdən ötürü çox dəyişdirilmiş və həqiqi şəklindən başqa bir şəkildə yazılmışdı. Tarix Abbasilərin dövründə yazılmağa başladı. Əsas olaraq, tarix Abbasilərin dövründə yazılmağa başladı. Və bu dövrdə də Abbasilərin yeganə məqsədi Əməviləri gözdən salmaq idi. Və təsəvvürləyin ki, İslam tarixi bu ab havada yazılıb. Kim Əməviləri tərifləyirdi, o cəzalanırdı. Kim onların salih əməllərindən, yaxşı işlərindən danışırdı və bunu qeyd edirdi, yazırdı, o cəzalanırdı. Və kim onların pisliyinə nə isə deyər və nə isə yazardısa, bu insan ucalardı. Və bu Abbasilərin dövrü idi. Və bu cür bir mühitdə tarix yazılıb. Və bu da bütün Əməvilərə qarşı ümumi nifrətə yol açdı. Və iş elə bir dərəcəyə çatdı ki, Əməvilərin Həzrət Osmanın radiyallahu anhunun qətli bahanəsi ilə qan bahasına hakimiyyətə gəldikləri fikri irəli sürüldü. Bax, İslam tarixi bu abu havada yazılıb və bu səbəbdən tarixdən Əməvilərə qarşı xüsusən istifadə edilib. Və bu arada da Əli radiyallahu anhu ilə heç bir əlaqəsi olmayan şeylər onun adından deyilirdi. Peyğəmbər sallallahu aleyhi ve sellemin dilindən bəzi zındıqlar tərəfindən hədislər uydurulurdu. Və sözdə bu uydurma hədislərlə xəlifəliyin Əliyə məxsus olduğu irəli sürüldü. Və bir cür kitablar yazılaraq Əliyə nisbət edildi. Və halbuki onun belə şeylərlə heç bir əlaqəsi yoxdur. Və bax, bu şəkildə cürbəcür dedikodular, yalanlar və rəvayətlər xalq arasında yayıldı. Və sonra da tarix yazılmağa başladı. Və tarixçilər də elm adamı olmağın məsuliyyəti ilə xalqdan nə eşidirdilərsə onu da yazırdılar. Və bu, təbii ki, bu rəvayətləri yazarkən doğru və yalanını ayırmadan qeyd edirdilər. Tarixçilər bu rəvayətləri öz kitablarına yazanda doğrunu yalandan ayırt etmədən hamısını qeyd edirdilər. Və bu səbəbdən də ötürü cürbəcür rəvayətlər arasında bugün tarix kitablarında ziddiyyətlər görülməkdədir. Və bu cür qarışıqlıqlar içərisindən kiminsə öz xeyrinə qarşı istifadə etməsi də çox-çox asandır. Və bütün bu səbəblərə görə tarixi, xüsusən də sahabə tarixini oxuyan və incələyən və öyrənmək istəyən şəxs çox diqqətli olmalı və hər gördüyünə və hər oxuduğuna aldanmamalıdır. Və həmçinin oxucu İslam tarixi haqqında olan ölçüləri və sahabə tarixini incələmənin əsaslarını çox yaxşı bilməlidir. Və mən bu dərsdə
bu əsaslar üzərində duracağam. Və bu əsaslar hansılardır? Və bu əsasları mən bənd-bənd qeyd etməyə çalışacağam. Və bu əsaslardan birincisi, yəni sahabə tarixini oxuyan şəxsin diqqət yetirməsi lazım olan əsaslardan birincisi budur. Allah Rasulunun əshabı arasında meydana gələn bəzi fitnələr haqqında susmaq lazımdır. Həqiqətən də onların fəzilətləri barədə kitab və sünnətdə olanları düşündüyümüz vaxt bunun nə qədər vacib olduğu ortaya çıxır. Çünki onların xətaları haqqda danışmaq və onların qüsurlarının arxasınca düşmək bizə əmr edilməyib. Bizə ancaq və ancaq onları sevmək və onlar üçün Allahdan bağışlanma və məğfirət diləməyi əmr edilib. Necə ki, uca Allah Həşr surəsi 10-cu ayda buyurur ki, onlardan sonra gələnlər deyərlər ki, ey Rəbbimiz, bizi və bizdən öncə iman edən qardaşlarımızı bağışla. Söhbət mühacir və ənsallardan gedir. Və qəliblərimizdə onlara qarşı kin yeri buraxma. Və bu birinci əsasdır. Bu birinci əsasdır. Birinci əsas budur ki, sahabələr arasında baş verən bəzi məsələlər ki var, hansı ki bu məsələlərə ola bilsin növbəti dərsdə toxundum hər bir halda. Bu məsələlər barədə susmaq və onların qüsurlarını araşdırmamaq. Bu birinci əsasdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizin yanınızda mənim əshabım zikr edildi mi, dininizi tutun. Sizin yanınızda ulduzlar haqda nəsə zikr edildi mi, dininizi tutun. İkincisi budur ki, hər hansı bir müsəlmanın ayblarını dilə gətirməmək və onlar barəsində hüsn-i zən edib, gözəl niyyətdə olmaq vacibdir. Bir müsəlmanın ayblarını araşdırmaq, onların xətalarını axtarmaq haram və ən azından isə İslam əxlaqı ilə uyğunlaşmayan bir haldır. İndi isə düşünün, adi müsəlmana qarşı vəziyyət belədirsə, Allah Rasulunun əshabına qarşı necə olmalıyıq? Bunu bil ki, sən bu məsələdə, sən bu halda iki şey arasındasan. Ya bir müsəlmanın barəsində haqsız yerə pis zən edib, ona iftira atarsan, ya da hüsn zən edib, onu pisləməkdən dilini qoruyar və fərz edək ki, xətaya düşərsən. Və bil ki, müsəlman haqqında hüsn zən etməklə xətaya düşmək, ona dil uzadaraq doğrunu deməkdən min qat daha xeyirlidir. Necə ki, bir insan ömrü boyunca Əbu Cəhlə, Əbu Ləhəbə lənət etməzsə, bu lənət etməmək ona heç bir zərər verməz. Amma bir müsəlmana bir dəfə belə olsa, onda olmayan şey ilə iftira atsa və bu iftirası ilə xətaya düşsə, o axirətdə böyük bir zərərlə üz-üzə qalar. Çünki Allah-u Teala bizlərə müsəlmanın xətasını araşdırmağı və onlar barəsində hətta bu xəta onlarda olsa belə qeybət etməyi haram və onlar üçün hüsn-ü zən bəsləməyi isə vacib etmişdi. Necə ki Allah Subhanahu Teala buyurur, ey iman edənlər, pis zəndən özünüzü qoruyun, çünki zənnin bir qismi haramdır. Bir-birinizin qüsurlarını araşdırmayın və bir-birinizin qeybətini də etməyin. Əl-Hücurat surəsi 12-ci ayə. Və başqa yerdə buyurur, mömin kişi və qadınlar öz vicdanları ilə hüsn-ü zən etsinlər, gözəl zən. Nur surəsi 12-ci ayə. Əgər hər hansı bir müsəlmanın qeybətini etmək və onun qüsurlarını araşdırmaq haramdırsa, onda Rasulullahın
sallallahu aleyhi ve sellemin talebelerinin ve bu dinin önderi, ilk muhacir ve mücahidlerinin kusurlarını araştırıp onların gıybetlerini etmeyin ne kadar haram ve iğrenç olduğunu artık siz özünüz düşünün. Ve bu da ikinci esasdır. Yani hüsnü zan etmek. Birinci esas odur ki dilvi koruyasan. Ve ikinci esas budur ki hüsnü zan edesen. Yaxşı zan edesen. Mesela rafiziler tarix kitablarını okuyurlar. Fayda için yok. Fitne için. Aqil insan tarixi okuyar. Ve o tarix sayfalarında dehşetli fitne hadiselerini okuyar. Tarixde baş vermiş dehşetli fitneli hadiseleri okuyar, öğrenir ve aqil insan bundan ibret götürer. Yani ibret götürer ki hatta Allah Resulü'nün ashabı bile özünü fitneden koruyabilmedisi, gör fitne necə ağırdır. Ve biz özümüz necə bu fitneden kaçmalıyıq. Ve tarixdən ibret götürür. Aqil insan bu cür davranır. Ama rafizler bunun tam əksidir. Onlarda bu məsələdə aqilliyi görməzsən. Onlar tarixi oxuyarlar ve tarixdə fitnəli hadiselerin altından xüsusi xətlər çəkərlər ve bunları daima her yerde qeyd edərlər. Bu hal özü özlüyündə dəlildir ki, hələn bunlar tarixdən ibrət götürməyib. Eğer bunlar tarixdən ibrət götürsələrdilər ve fitnənin necə ağır bir şey olduğunu dərk etsəydilər, həmin tarixi oxuyub da öz dilləri ilə yayıb o fitnəni yenidən alışdırmazdılar. Və bu ikinci əsasdır ki, hüsnü zənn edəsən. Və bu rafizlərdə yoxdur. Onlar tarixi oxuyurlar bir məqsəd ilə. Baxın görün, tarixin hansı səhifəsində Allah Rasulunun əshabından hər hansı bir şəxsin ayağı sürüşüb. Sahabənin dənizlər qədər etdiyi salih əməlləri atırlar bir kənara. Hansı ki buna tarix şahiddir. Heç birini qeyd etməzlər. Ancaq o dənizlər qədər salih əməllərin müqabilində bir damla şər görsələr, o şərdən yapışar, aləmə car çəkərlər. Baxın, bu sahabə filan vaxtı filan şey etdi. Subhanallah. Məgər sahabələr məsumdular mı? Məgər sahabələr məsumdular? Yəni onlar xəta edə bilməzlər? Yəni sənin qəlbində onlara qarşı zərrə qədər də olsa mərhəmət hissi yoxdurmu ki onlara qarşı hüsnü zənn edəsən? Və bu əsasdır. Və bu ikinci əsasdır. Və üçüncüsü, tarixi oxuyan hər hansı insaflı biri sahabələr arasında meydana gələn hadisələr, yəni fitnələr barəsində olan rəvayətlərə çox diqqət yetirməlidir. Necə ki Allah Subhanahu taala Hucurat surəsi 6-cı ayədə buyurur: "Ey iman gətirənlər, sizə fasik bir adam bir xəbər gətirdiyində onun doğruluğunu araşdırın, yoxsa bilməyərək bir topluluğa qarşı pislik edərsiz. Sonra da özünüz öz etdiyiniz əmələ peşman olarsınız." Bu ayət kərimə sonradan peşmançılıq olmasın deyə müsəlmanın pisliyinə dair gələn xəbərlərə diqqətlə yanaşmağa əmr edir. Adi müsəlmana qarşı bu cür diqqətli olmalıyıqsa, deməli sahabələrin pisliyinə dair gələn rəvayətlərə daha da diqqətlə yanaşmalıyıq. Çünki sahabələrə pislik edən, sahabələrə pislik, yalan və iftira isnad edən və onları tən edən
rəvayətlərin çoxusu ya bütünü ilə yalandır, uydurmadır və ya həmin rəvayət sahabənin əleyhinə olsun deyə o rəvayətə nəsə əlavə olunub ya da o rəvayətdən nə isə çıxarılıb. Və bu kimi şeylər tarixdə çoxdur. Və bu kimi şeylər Əbu Mixnəf, Lut ibn Yahya və Hişam ibn Muhammed ibn Saib Əl-Kəlb kimi yalancılıqda məşhur olan insanlar tərəfindən rəvayət edilmiş yalanlardır. Hansı ki adını qeyd elədiyim bu iki ravi Əbu Mixnəf, Lut ibn Yahya və bir də Hişam ibn Muhammed Əl-Kəlbi Rafizlərin tarixdə ən çox isnad etdiyi bir neçə ravidən ikisidir. Hansı ki, bu yalancı ravilərin yalancılıqlarının üzərinə onların bir də rafizi olduqlarını əlavə etsək, artıq nə isə izah etməyə ehtiyac yoxdur. Yəni, bu iki ravi həm hədis uyduran, həm də rafizliyidə ittiham edilmiş iki ravidir. Hansı ki, bu ravinin bir çox rəvayəti Tabarinin tarixində mövcuddur. Buna diqqət edilməlidir. Ona görə onlar barədə rical alimlərindən Əl-Fətani deyir ki, Qanunul Mövduat əsərində 286-cı səhifədə deyir ki, Lut ibn Yahya yalancıdır. Və İbn Arraq deyir ki, Tənzihu Şəriada 1-ci cild 98-ci səhifədə Əbu Mixnəf rəvayətlərinin dəyəri olmayan bir yalancıdır. Yəni, bu iki şəxs də tarixdə yalancılıqda ittiham edilmiş şiə ravilər olub. Və tarix bu iki ravinin rəvayətindən çox istifadə edib. Və belə ravilər tarixdə çoxdur. Məsələn, Zeyd ibn Cədan, Of ibn Ömər, Vaqidi, Darar ibn Sard, Abdülcəfər, İbnül Qasim, Muhammed ibn Humeyd, Hakim ibn Cümeyr və s. kimi. Bunların hamısı kəzzabdır. Çoxsu isə rafisi. Buna çox diqqətlə yanaşmalıyıq. Ümumiyyətlə, tarix bu cür yalancı və məçhul, şübhəli və rafizi rafilərin yalanları ilə doludur. Çünki tarixə fikir versək, bu tarixə hadisələrin əksəriyyətini və bir çoxsunu küfəli ravilər rəvayət edir. Hansı ki, yalan ilə məhşur olan küfə şeyləri. Ona görə xüsusən də rafisi olan ravilərin rəvayətlərinə diqqət olunmalıdır. Yəni, tarixdə nə yazılıb? O götürülməli deyil. Onun sənədə araşdırılmalıdır. Bəlkə onu Əbu Mixnəf kimi, Əl-Kəlbi kimi yalancılıqda ittiham edilmiş Rafizi bir ravi rəvayət eləyib, sahabələrə tən etsin deyə, sən o rəvayəti necə qəbul edə bilərsən? Çünki onlar, yəni rafizlər, hədis uydurmaqla məşhur olub, Əhl-i Beytin fəzilətinə və sahabələrin pisliyinə dair tarixdə minlərlə hədis uydurublar. Necə ki, İmam Şafii rəhməllahu özü deyir, deyir ki, rafizlərdən daha çox yalancı şahidliyi edən başqa birisini görmədim. İmam Şüreyq deyir ki, hər qarşılaşdığın şəxsdən elm ala bilərsən, rafizlərdən başqa. Çünki onlar birinci hədis uydururlar, sonra da özləri uydurduqları hədis üzərində öz dinlərini qururlar. Necə ki, İbn Əbil Hədid Nəhcül Bələğənin şərhində 3-cü cild 26-cı səhifədə Deyir ki, şəxslərin, yəni əhl-i beytin və s. fəzilətlərinə dair hədislərdə olan uydurmaların təməli şiələr tərəfindən atılmışdır. Onlar, yəni şiələr, ilk olaraq müxaliflərinə qarşı olan düşmənliklərindən ötürü öz adamlarının, yəni əhl-i beytin fəzilətləri haqqında müxtəlif hədislər uydurmuşdur. Hətta
Hədis əhlindən bəzilər deyir ki, onların əhl-i beytin fəzilətinə dair uydurduqları hədislərin sayısı 100 minə yaxındır. Və bax, bütün bu səbəblərdən ötürü tarix səhifələrində sahabələrin əleyhinə dair rəvayətlər görsən, bil ki, bunların əksəriyyəti təqiyyəni, yəni iki üzlülüyü və yalanı özlərinə vəzifə bilən rafizlərin uydurmalardır. Və həqiqətən də tarixin ravilərini araşdıran kəs ən çox tarix hadisələrini və ya hədisləri uyduranların rafizlər olduqlarını görəcək. Hətta rafizlər özləri yalancı olduqlarını etiraf edirlər. Necə ki, özləri dinimiz təqiyyədir deyirlər. Cafar Sadiqin adından rəvayət edirlər ki, dinin 19-u təqiyyədir. 90% yalandır. Və bu isə münafiqliyin əslidir. Elə münafiqliyin özüdür. Və dördüncü əsas da budur ki, və bu əsasa xüsusən diqqət yetirmək lazımdır. Və bunu yaxşı bilmək lazımdır ki, heç bir tarixçi, istər Tabar olsun, istər İbn Əsakir olsun, istər Məsudi, Yaqubi, İbn Kəsir, İbn Əsir və s. və ilaxır. Heç bir tarixçi nəql etdiyi hər şeydə səhih rəvayətlərə bağlı qalmamış. Əksinə kitabından zəif, münkər, hətta uydurma olan rəvayətləri də almışdı. Və bu səbəbdən tarixçilərin özləri üç qrupa ayrılır. Birinci qrup bütün hədəfləri, məqsədləri sahabələri tənə etmək, onların fəzilətlərini aşağı salmaq olan tarixçilərdir. Necə ki, sahabələrə tənə etməyə dair kitabı olan Əl-Kəlbi və Sfeyn hadisəsi ilə əlaqəli kitabın müəllifi Əbu Mixnəf bunlardandır. Həmçinin Murucuz-Zəhəb adlı tarix kitabının sahibi Əl-Məsudi və tarixçi Yaqubinin də bidətçi və hiləgər olduğunda heç bir şübhə yoxdur. Necə ki, Əbu Bəkr İbnül Arabi Əl-Avasim minəl Qavasim əsərində deyir ki, Məsudinin bidətçi və hiləgər biri olduğunu və rəvayət etdiyi bəzi şeylər hətta küfrə yaxın olduğunu və bidətçi bir zındıq olduğunu bəyan etmişdi. Və necə ki, Hafiz İbn Həcər Lisanul Mizəndə 4-cü cild 225-ci səhifədə deyir ki, Əl-Məsudi bu şəxsin kitabları onun həm şiyə, həm də mu'təzilə əqidəsində olduğunu göstərən və sübut edən şeylərlə doldu. Və tarixçi Yaqubinin vəziyyəti də eyni Məsudi kimidir. Və ona görə bu məsələ diqqət olunması əsas məsələlərdəndir. Və bu birinci qrup tarixçilərdir. Hansı ki, əslində bunların kitablarını oxumağa dəyməz. İkinci qrup tarixçilər isə Əbu Cəfər İbn Cərir Ət-Tabari, Hafiz İbn Kəsir, İbn Əsakir kimi tarixçilərdir. Bu tarixçilər insafən hər məzhəbdən olan, fərqi yoxdur, hər məzhəbdən olan tarixçilərin rəvayətlərini toplamaq lazım bilmişlər. Və bu qrupda olan tarixçilər yalanı doğrudan və haqq batildən ayrılsın deyə rəvayət etdikləri tarixlərin hamısında olmasa da çoxunda və əksəriyyətində ravilərin isimlərini, yəni tarixi hadisənin sənədini qeyd etmişlər. Və beləliklə, məsuliyyət rəvayət edənə aiddir. Prinsipinə dayanaraq məsuliyyəti ravilərə buraxmışlar. Və eyni zamanda bu cür tarixçilər kitablarında yazdıqları hər şeyin səhih ola bilməyəcəyini
açık bir şekilde ifade etmişler. Necə ki İbn Kəsir Əbu Mixnəfdən bir çox rəvayətlər etməsinə baxmayaraq onu doğrucu saymır. Tabari isə tarixinin ön sözünün son hissəsində deyir. Birinci cilddə, beşinci səhifədə. Tabari deyir ki, oxuyan və eşidənin bizim bu kitabımızda mənasını bilmədiyindən ötürü qarşı çıxıb da çirkin görə biləcəyi rəvayətlər ola bilər. Hamı bilməlidir ki, bunlar bizim tərəfimizdən ortaya atılmış rəvayətlər olmayıb, bizdən öncəki bəzi ravilərdən bizə çatanlardır. Və biz də onları olduğu kimi nəql etmişik. Yəni, Tabari rəhməhullah tarixində, müqəddiməsində elə özü deyir ki, bu rəvayətlərə görə mən məsuliyyət daşımıram və mən iddia etmirəm ki, bu yazdıqlarımın hamısı səhihdir. Ona görə rafizlər Tabarinin tarixindən nəsə bir şey gətirsələr, allanma. Tabari rəhməhullah özü deyir. Özü deyir ki, mənim bu kitabımda oxuyub da oxuyucunun iyrənəcəyi şeylər ola bilər. Bu mənim yox, məndən öncəki ravilərin uydurması ola bilər. Tabari tarixçinin boynuna düşən məsuliyyət ilə özündən əvvəlkilərdən nə eşidibsə onları da qeyd edib. Bizə düşən bu sənədləri araşdırmaqdır. Ona görə bizim əlimizə çatan bu miras bizim tariximizin özü deyil. Bəlkə də tariximizin içindən süzülüb çıxarıldığı zəngin bir araşdırma qaynağıdır. Yəni bugün Tabarinin özündə yazılan nə varsa bizim tariximizin eyni əksi və aynası deyil. Əksinə bugün bizim əlimizdə olan və bizə çatan zəngin bir araşdırma qaynağıdır. Otur araşdır. Səhihini yalanından ayır və haqqı üzə çıxar. Və necə ki, Hafiz İbn Həcər özü deyir ki, ilk hədis hafizləri və tarixçiləri bir hadisənin sənədi ilə bərabər, yəni bir hadisəni qeyd edəndə, o hadisəni sənədi ilə bərabər zikr edəndə özünü məsuliyyətdən qurtardığını zənn edirdi. Yəni, bu etiqatda idi. Yəni, fikirləşirdi ki, məsələn, Tabari, mən bu hadisəni qeyd edirəm sənədi ilə. Deməli, artıq bu hadisə yalan da olsa, mən məsuliyyətdən qurtuldum. Çünki sənədini qeyd elədim. Araşdır sənədini, əgər səhidirsə, qəbul et. Uydurmadsa, rədd et. Məsuliyyət mənim deyil, bu hadisəni rəvayət edən ravilərindir. Və bu tarixçilər bu məsələyə, bu prinsiplə yanaşırdılar. Və üçüncü qrup tarixçilər isə həm birinci, həm də ikinci qrupdan rəvayətlər alan və sağlam olanı çürüyünə qarışdırmış olan tarixçilərdir. Və bunların kitablarının bəzilərində uydurma rəvayətlər çox, bəzilərində də qismən azdır. Məsələn, Əbul Fidanın Əl-Muxtəsər fi Əxbar-ül-Bəşər əsəri və ya Suyutinin Tarix-ül-Xuləfası və ya Ən-Nəccarın Xuləfə-ül-Raşidin kitabı, Şübləncinin Nur-ül-Əbsar kitabları, yəni bu qrupdan olan kitablardır. Hətta Nur-ül-Əbsar uydurma sözlərinə dolu olan bir kitabdır. Və bu məsələdə diqqətli olmaq lazımdır. Və beşinci əsasa keçməmişdən qabaq, bu yerdə xüsusən bir şeyi vurğulamaq istəyirəm. Bu da tarix kitabları ilə əlaqəli bir məsələdir. Bilmək lazımdır ki, tarixdə əhl-üsünnət müəlliflərinin, yazarlarının, tarixçilərinin, hədisçilərinin adından rafizlər tərəfindən çoxlu yalanlar uydurulub. Və hətta bu alimlərin adından xüsusi kitablar yazılaraq rafizlər tərəfindən onlara nisbət edilib. Və rafizlər tarixdə bu cür hilə dolu oyunlara başvurublar. Buna qarşı diqqətli olmaq lazımdır. Necə ki, tarixdə İmam Malikin adına
Rafizlər Əl-Müxtəsər adında bir kitab yazıb ona nisbət etmişdilər. Və sonra da bu yalanları üzə çıxdı. Və onların bu hilələrini görən və ilk dəfə fərqinə varanlardan biri də İmam Əd-Dəhləvidir və onun dostları. O özü deyir ki, Rafizlərin hilələrindən birisi də budur ki, ismən sünni imamlara, yəni adda sünni imamlara, əhl-i sünnət imamlarına bənzəyən, oxşayan, öz imamlarının və öz adamlarının uydurduqları hadisələri əhl-i sünnət imamlarına nisbət ediblər. Və əhl-i sünnətdən də bu şeyin fərqinə çatmayanlar elə biliblər ki, rafislərin uydurduqları əhl-i sünnət imamlarının dedikləridir. Və bunun misalı tarixdə çoxdur. Məsələn, tarixdə iki dənə suddi var. İki dənə suddi. Biri böyük suddidir, hansı ki, İsmail İbni Abdurrahman Əs-Suddi Hicazlı idi, Küfədə yaşayırdı, tabiinlərdən idi. Və İmam Müslim, Tirmizi, Nəsai, Əbu Davud, İbni Maca və qeyrləri ondan hədis nəql ediblər. Buna deyirlər, böyük suddi. Rahmatullahi aleyh. Hansı ki, bu suddi əhl-i sünnətin imamlarındandır. Güclü hədis rafilərindən. Bir də var, kiçik suddi. Bu isə hədis uydurmaqla məşhur olan rafizlərdəndir. Əsl adı da Muhammed ibn Mervan, ibn Abdullah, ibn İsmaildir. Hədis uyduran məşhur bir rafisi idi. Və rafizlər daima bu ad oxşarlığından istifadə ediblər. Bu rafizi və yalancı suddinin adıyla əhl-i sünnət imamı olan o böyük suddiyə iftiralar atıblar. Həmçinin eyni şəkildə tarixdə iki dənə İbn-i Qutaybə var. Fikir verin. İki dənə İbn-i Qutaybə var. Bu iki Qutaybədən birisi rafizi olan Abdullah İbn-i Qutaybədir. Birisi də əhl-i sünnət imamlarından olan Abdullah İbn-i Müslim İbn-i Qutaybədir. Və əhl-i sünnət olan İbn-i Qutaybə Əl-Məarif adında bir kitab yazıb. Əhl-i sünnət olan Abdullah İbn-i Müslim İbn-i Qutaybə Əl-Məarif adında bir kitab yazandan sonra bu rafizi də insanları yolundan azdırmaqdan ötürü eyni adda, yəni Əl-Məarif adında bir kitab yazıb. Hansı ki, sonradan insanlar bu ad bənzərliyinə görə kitabları səhv salsınlar deyə. Və necə ki, bugün bizim əlimizə bir kitab gəlib çatıb. Yəni, bugünkü zamana bizim əlimizə İbn-i Qutaybənin, Abdullah İbn-i Qutaybənin adından bir kitab gəlib çatıb. Əl-İmamə və Siyasə. Bu kitabı açıb oxuyanda görürsən ki, açıq aydın kitab hansısa bir rafisi tərəfindən yazılıb. Çünki kitab sahabələrin söylməsi ilə və təni ilə doludur. Açıq aydın. Açıq aydın sahabələrin təni ilə və söylməsi ilə doludur. Və biz əhl-i sünnə olaraq Abdullah İbn-i Qutaybəni yaxşı tanıyırıq. Abdullah İbn-i Qutaybə əhl-i sünnətin o imamlarındandır ki, sahabəni söyməyi küfür bilirdi. Sahabəni söyəni təkfir edirdi, kafir görürdü. O özü sahabəni söyə bilər. Və ona görə bugün bəzi şiə müəlliflərinin kitablarında rast gəlirsən ki, deyirlər ki, bu hadisəni, filan-filan hadisəni Əhl-i sünnət alimi olan İbn-i Qutaybədə Əl-İmamə və Siyasə kitabında qeyd etmişdir. Xeyr, cənablar. Elə bu kitabda rafizi olan Abdullah İbn-i Qutaybənin yazdığı kitablardan birisidir. Necə ki, bunu Əl-Qavasim, Əl-Avasim, Min Əl-Qavasim
Kitabın müəllifi Əl-Xatib də deyir. Şeyx Əl-Xatib. Və sübut edir. Çünki fikir verin. Abdullah ibn Qutaybə bu kitabda Əl-İmam-ı Vasiyyəsə kitabında elə hadisələr yazır ki, elə hadisələrdən danışır ki, bu hadisələr Abdullah ibn Qutaybənin vəfatından sonra baş verib. Hansı ki Abdullah ibn Muslim ibn Qutaybə hicrətin 276-cı ilində vəfat edib. Və bu kitabda elə şeylər yazılıb ki, hicrətin 276-cı ilindən sonra, məsələn hicrətin tutaq ki 300-cü ilində baş verən hadisələr yazılıb. Hər halda ölümündən sonra qəbirdən çıxıb bunları yazası deyildi ki. Yaxşı, bəs bu kitablar, bu hadisələr bu kitaba necə düşüb? Və məsələn, həmin Əl-İmamə Vasiyyəzə kitabında müəllif qeyd edir ki, yəni müəllif həmin kitabda qeyd edir ki, iki böyük Misirli alimdən bəzi hadisələr nəql edir. Həmin kitabda iki dənə böyük Misirli alimdən. Halbuki İbn Qutaybənin həyatını bilən, oxuyan bilir ki, İbn Qutaybə bu iki alimdən ümumiyyətlə dərs almayıb və ümumiyyətlə İbn Qutaybə Misirdə də olmayıb. Amma bugün elə bilirlər ki, bu kitab Əhl-Sünnət imamı olan İbn Qutaybənin kitabıdır. Həmçinin şiələrin istifadə etdikləri alimlərdən birisi də İmam Muhammed İbn Cərir Ət-Tabari. Əhl-i sünnətin təfsircisi, müfəssirlərinin patişahı və tarixçi Muhammed İbn Cərir Ət-Tabari. Və İmam Ət-Tabari də rafizlərin bu hilələrindən təsirlənmiş müəlliflərdən biridir. Belə ki, onunla eyni zamanda və eyni bölgədə yaşayan və eyni adda olan bir şey olub. Muhammed İbni Cərir İbni Rüstəm Ət-Təbari. Bir şey verin. İki ad demək olar ki, eynidir. Hətta yaşadığı bölgə nisbət də eynidir. Əhl-Sünnət imamı Muhammed İbni Cərir Ət-Təbari şiə olan Muhammed İbni Cərir İbni Rüstəm Ət-Təbari. Eyni bölgədə və eyni zamanda və eyni adda yaşayıblar. Və bu rafisi olan Muhammed İbni Cərir İbni Rüstəm Ət-Təbari bəzi kitablar yazıb xalqın arasına buraxır. Və oxuyanlar elə bilir ki, Əhl-Sünnət imamı olan Muhammed Ət-Təbarinin kitablardır. Hətta xalq tərəfindən çox əziyyətlər görür tarixin bəzi vaxtlarında. İmam Muhammed tarixin bəzi vaxtlarında xalqdan çox əziyyət görür. Hətta o rafisinin iftiralarına görə. Bunu necə İbn Kəsir Rahmanullah Əl-Bidayə və Nihayədə qeyd etmişdi. 11-ci cild 146-cı səhifədə. Və necə ki həmin şiələr və həmin şiə müəllif iki dənə kitab yazır, yəni iki ciltli bir kitab yazır, hədis kitabı. Və onu isnad edir Əhl-Sünnət imamı olan Muhammed Ət-Təbariyə. Həmsinin bir kitab yazır, yəni şiələr tarixdə bir kitab yazırlar, çılpaq ayağın üstünə məs etməyin icazəli olması barəsində. Və bunu da İmam Tabariyə nisbət edirlər. Və həmçinin bir kitab da var. Əl-Müstərşid fil İmamə. O da İbn Cərrə isnad edilən və əslində şiə qaynaqlı olan bir kitabdır. Necə ki, bunu İbn Nədim Əl-Fixristində deyir. Səhifə
335'ler. Yəni bu alim tarixdə bu cür əziyyətlər görüb. Halbuki Şiə qaynaqları, yəni Şiə müəlliflərinin özləri etiraf edirlər ki, Muhammed İbni Cərir İbni Rüstəm Ət-Tabari yəni ayrı bir şəxs olub. Şiə olub. Və Bağdadda vəfat eləyib hicrətin 310-cu ilində. Və bu şiənin yəni bunu biz demirik ya. Bunu Şiə müəllifləri özləri deyir. Ki bu şəxs Əhlüsünnət imamı Ət-Tabari olmuyor. Bu şəxs ayrıca bir şəxs olub və Şiə müəllifi olub. Hətta deyirlər ki onun belə bir kitabı da var. Əl-Müstəşid fil İmamə. Bayaq adını qeyd etdiyim kitab. Və Nurul Mu'cizat fi Manaqibil Əimmə 12. Yəni 12 imamçılıq haqqında kitabı olub. Necə ki bunu Məmqani Tənqihül Məqalda qeyd edir. 2-ci cilddə 91-ci səhifədə. Həmçinin Biharul Ənvar kitabının müqəddiməsinə baxa bilərsiniz. 1-ci cild 177-ci səhifəyə. Yəni şiələr özləri buna etiraf edir. Hətta çox qəribədir. Əbu Cəfər Ət-Tabari adı ilə başqa bir şiə ravi də olub. Hətta bu şəxsdən əlavə də başqa bir Əbu Cəfər Ət-Tabari adında bir şiə də olub. Və ona görə bu məsələlərə çox diqqətlə yanaşmalı, yəni yanaşmaq lazımdır. Və bu məsələlərdə ehtiyatlı olmaq lazımdır. Yəni tarix rafizlərin bu cür hilə dolu oyunlarının şahididir. Hansı ki onlar Allah Rasulunun əsabına tən etmək üçün əllərindən nə gəlsə edərlər. Zatən bunu özləri deyirlər. Deyirlər ki, bəli, bizim dinimizin 10-da 9-u təqiyyədir. Bu sözdən sonra onlara güvənmək olarmı? Əsla. Bir məzhəbin ki, 10-da 9-u, yəni 90%-ı yalan üzərində qurulub, bu məzhəbə heç vaxt güvənmək olmaz. Ona görə bu diqqət olunması vacib olan xüsuslardandır. Və mən istərdim, bu dərsi bu mövzu ilə də bitirim və bununla kifayətlənim. Və bu dərsdə mən sahabə tarixini incələmənin, oxumanın, araşdırmanın əsaslarından olan 4 əsası qeyd etdim. 5-ci, 6-cı, 7-ci və növbəti əsasları və qaydaları isə gələn dərsimizdə Allahın izni ilə qeyd etməyə çalışacağam. Doğrusunu Allah bilir. Subhanak Allahumma və bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.